Azərbaycan və Ermənistanın sülh sazişi bağlaması üçün real və unikal imkan yaranıb. Bunu Azərbaycan Prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov BBC Newsday proqramına verdiyi müsahibədə bildirib. Aparıcının məsələ ilə bağlı müvafiq sualını cavablandıran Əmirbəyov Ermənistanın Azərbaycan ərazisində qeyri-qanuni hərbi mövcudluğuna son verildiyini diqqətə çatdırıb. Sülhə gedən yolda ən çətin hissə, yəni Ermənistanın bizim ərazimizdə qeyri-qanuni hərbi mövcudluğu artıq öz əlini tapıb. Ermənistan, Azərbaycanın 90-cı illərin əvvəllərindən işğal altında olan Şimal-Qərb Qazax bölgəsindəki 4 sərhəd kəndindən öz qüvvələrini çıxarması barədə qərar qəbul etdi və hər iki ölkə nəhayət beynəlxalq sərhədə çevriləcək ərazinin delimitasiyasına başladı. Bu mövzuda çox əhəmiyyətli 3 məqam var. İlk növbədə bu qərar heç bir kənar üçüncü tərəfin iştirakı olmadan Ermənistan və Azərbaycanın birbaşa iki tərəfli əməkdaşlığı nəticəsində qəbul edilib. Bu onu göstərir ki, biz problemləri özümüz həll edə bilərik. İkincisi odur ki, Ermənistan ilk dəfə olaraq hərbi əməliyyatlar nəticəsində deyil, diplomatik yollarla torpaqlarımızın işğalına son qoymaq qərarına gəlib. Və nəhayət, bu qərar irəli sürülən iddiaların xüsusilə də Azərbaycanın Ermənistana qarşı hücum planlaşdırması və sülh prosesində qalan çətinlikləri güc yolu ilə həll etmək istəməsi ilə bağlı Ermənistan və onun bəzi qərb havadarları tərəfindən süni şəkildə yaradılan iddiaların tamamilə əsasız olduğunu sübut etdi. Elçin Əmirbəyov müsahibə zamanı sülh prosesinə mane olan məqamlara da toxunub. Bildirib ki, Ermənistan bu maneələri aradan qaldırmaq üçün müəyyən addımlar atmalıdır. Mən çox nikbin danışmaq istərdim, çünki biz keçmişdə dəfələrlə sülhə yaxın olmuşuq. Amma düşünürəm ki, bugün unikal vəziyyət yaranıb. Çünki bizdə heç vaxt yekun sülh razılaşmasına gətirib çıxaran müşahidə edici amillər olmayıb. Odur ki, qalan problemlərin nə olduğunu məndən eşitmək istəsəz, onlara qısaca toxunmaqdan çox məmnun olaram. İlk növbədə düşünürəm ki, əgər biz ərazi bütövlüyünün Ermənistan və Azərbaycan arasında sülh sazişinin əsası kimi qarşılıqlı tanınmasına ciddi yanaşırıqsa, o zaman rəsmi İrəvan da sülh sazişi layihəsinin mahiyyəti ilə Ermənistanın mövcud milli qanunvericiliyi, o cümlədən konstitusiyası arasında əsaslı uyğunsuzluqları aradan qaldırmaqla ciddi şəkildə məşğul olmalıdır. Aparıcının sülh sazişinin imzalanması üçün tərəflər hansı güzəştlərə gedə bilər sualına prezidentin nümayəndəsinin cavabı belə olub. Gələcək sülh sazişinin faydalarını artırmaq üçün Ermənistan, Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında quru əlaqəsinin yenidən açılmasına mane olmağı dayandırmalıdır. Çünki bu blokada bugün də davam edir. Bununla da Ermənistanın baş naziri, 2-ci Qarabağ müharibəsinin başa çatması nəticəsində imzaladığı, üçtərəfli bəyanat zamanı götürdüyü öhdəliklərdən açıq şəkildə kənara çıxır. Və nəhayət, düşünürəm ki, əgər biz sülh yolundakı maneələrdən danışırıqsa, burada kənardan gələn təsirlərin də rolunu xüsusi vurğulamalıyıq. Bəzi xarici qüvvələr sülh prosesinə mane olaraq sülh perspektivlərini riskə atan hərəkətlər edir və bu, Cənubi Qafqazı geosiyasi rəqabət meydanına çevirmək üçün açıq cəhd kimi görünür. Elçin Əmirbəyov Ermənistanın digər dövlətlər tərəfindən silahlandırılmasının sülh perspektivləri üçün yaxşı hal olmadığını və bunun təhlükəsizliyi üçün bəzi mənfi nəticələrə səbəb olacağını vurğulayıb.